Bugün Qərbi Azərbaycana qayıdış birliyinin təşkilatçılığı ilə indiki Ermənistandan, yəni Qərbi Azərbaycandan yerli aborigen azərbaycanlı əhalinin deportasiyası və soyqırım tarixi, eləcə də tarixi yurtlara qayıdış perspektivləri adlı dəyirmi masa keçirilib. Toplantını giriş sözü ilə açan Qərbi Azərbaycana qayıdış birliyinin sədri Qərbi Azərbaycandan deportasiya edilmiş azərbaycanlıların problemlərini vurğulayıb və Qarabağın işğaldan azad olunmasının vacibliyini qeyd edib. Toplantıda Qərbi Azərbaycana qayıdış birliyinin üzvləri, alimlər, ictimai-siyasi xadimlər öz fikirlərini səsləndiriblər. Ümid Partiyasının sədri müavini Rüfət Muradlı Qərbi Azərbaycana qayıdışın Qarabağdan keçdiyini vurğulayıb. Dəyirmi masanın sonunda Ermənistan qaçqınlarının problemlərinin həllinə, qaçqın və məcburi köçkünlərin tarixi yurdlarına, qayıdışlarına dəstək verilməsi üçün Azərbaycanın aidiyyatı dövlət orqanlarına, beynəlxalq təşkilatlara, BMT, ATƏT, AŞPA, Minsk qrupu həmsədrləri ölkələrinə xüsusi müraciət qəbul olunur.